Salam dəyərli izləyicilər, Baku Network platformasında xoş gördük. Studiyamızın bugünkü qonaqları Milli Məclisin deputatları Sevil Mükayilova və Tural Gəncəliyevdir. Xoş gördük hər birinizi. Bugünkü Baku Network'ın mövzusu əlbəttə ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin and içmə mərasimindəki çıxışı ölkəmizin yeni dövrü üçün elan etdiyi hədəf və vəzifələr olacaq. Təbidir ki, bu çıxış hələ uzun illər uzun müddət müzakirə mövzusu olacaq. Çünki Prezident İlham Əliyev qarşıdakı illərdə bizim üçün bir yol xəritəsi, yəni ölkəmiz üçün bir yol xəritəsi elan etdi. Təbii ki, siz də bu çıxışı canlı olaraq zalda izləyirdiniz. Sevil xanım, istərdim ki, sizin təəssüratlarınız və Prezident İlham Əliyevin elan etdiyi bu hədəf və vəzifələrə münasibətinizi bilmək istərdik. İlk növbədə çox qürurluydu cənab prezidentin, zəfər çalmış, qalib gəlmiş bir dövlətin qalib liderinin prezident seçildikdən sonra parlamentdəki inaqurasiyasında iştirak etmək. Cənab prezident hər zaman olduğu kimi konkret, hər zaman olduğu kimi hədəfli bir çıxış etdi. Tural müəllim də, yəni biz bir yerdə iştirak edirdik bu möhtəşəm tədbirdə və mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, cənab prezidentin yəni çıxışındakı əsas hədəflərə keçməmişdən əvvəl bu çıxış qalib liderin çıxışı idi. Yəni burada biz yalnız irəli, yəni Ali Baş Komandan olaraq hətta onun bu çıxışında da bu xətt çox aydın şəkildə gözlənilirdi. Yalnız irəli, biz artıq şikayətlənmirik heç nədən, hər şeydən çox razıyıq və sadəcə olaraq nə etdiyimizi də bilirik və bildiyimiz üçün də hədəfləri aşmağa da hazırıq. Düşünürəm ki, cənab prezidentin sizin də söylədiyiniz kimi bu çıxışı strateji yol xəritəsini cızmış oldu. Ümumiyyətlə, hər birimiz üçün, hər bir vətəndaş üçün, yəni təkcə görəvindən asılı olmayaraq, cəmiyyətdə tutduğu vəzifədən, yerdən asılı olmayaraq hər birimiz üçün biz vətəndaş olaraq ilk növbədə nə etməliyik? İşlədiyimiz sahədə nə etməliyik? Ailəmizdə nə etməliyik? Və ümumən cəmiyyətimizi irəliyə aparmaq üçün məsuliyyətimizi dərk edib hansı addımları atmalıyıq? Və mən xüsusi olaraq bir neçə məqamın üzərində və daha çox mənim üçün, yəni bir dinləyici üçün, iştirakçı üçün yadda qalan məqamları qeyd etmək istəyirəm ki, cənab prezident güclü Azərbaycan simvolunu canlandırdı həmin o çıxışında və düşünürəm ki, Azərbaycanın müstəqilliyinin əbədiliyi üçün hər birimizin qarşısında eyni zamanda çağırış və hədəf qoydu. Və bu müstəqilliyi qorumaq üçün bizdə nə asılıdır, nə edə bilərik? Bu, əlbəttə ki, gənc nəslin tərbiyəsidir. Və bugünkü gənclik, onun təhsili, təlimi, onun yönləndirilməsi və keyfiyyətli təbii ki, tərbiyələndirilməsi bizim gələcəyimizi müəyyən edəcəkdir. Yəni, bizim gəncliyimiz bugün nə cür inkişaf edəcəksə, biz 10 illərdən sonraki Azərbaycanı məhz bu müstəvidən baxmalıyıq. Ona görə də müasir informasiya texnologiyalarının cəmiyyətimizdə tam şəkildə onun müxtəlif sahələrində tətbiq edilməsi üçün cənab prezidentin süni intellektin və informasiya texnologiyalarının ən son fəaliyyətlərinin gənclərimiz arasında tədris olunmasının vacibliyi məsələsini qaldırdı. Hətta biz beynəlxalq təcrübədən və beynəlxalq təhsil sistemindən də istifadə etməyimiz kimi düşünürəm, çox vacib bir mesajı vermiş oldu. Yəni, müasirlik əlbəttə ki, millilikdən çıxmaq anlamına gəlmir və cənab prezidentin çox vacib mesajı burada milli mənəvi dəyərlərimizin necə ki bugünə qədər biz qorumuşuq, bundan sonra da qorunmasının vacibliyi məsələsi oldu. Biz ümumən cəmiyyət olaraq çalışmalıyıq ki, bəli, biz əks etməliyik təbii ki, dünyada gedən prosesləri, müxtəlif belə də inkişaf tendensiyalarını, amma eyni zamanda ailədə ilk növbədə milli mənliyimizin qorunub saxlanmasına çalışmalıyıq. Düşünürəm ki, ailə institutunun qorunması məsələsi də cənab prezidentin çıxışında çox belə deyə vacib bir xətt kimi göstərildi və bu da təbii ki, bir dövlət başçısı olaraq cənab prezidentin nə qədər pragmatik olmasını, milli mənəvi dəyərlərə nə qədər bağlı olmasını, köklərimizə nə qədər ehtiramla yanaşdığını və qorunması üçün öz üzərinə götürdüyü bir lider olaraq məsuliyyətini göstərdi. Təbii ki, orada digər istiqamətlər də vardı. Azərbaycanın iqtisadi yüksəlişi, Azərbaycanın
siyasi inteqrasiyası dünya birliyinə və bunu hansı istiqamətdə etməyə daha hədəfli olduğunu cənab prezident söylədi. Və əlbəttə ki, hərbi inkişaf, biz burada təhlükəsizliyimizin qorunması məsələsinin xüsusi olaraq cənab prezident tərəfindən çox detallı, hər tərəfli və belə deyək, strateji hədəfləri göstərməklə qeyd olunduğunu gördük. Təşəkkür edirəm Sevil xanım, Turan müəllimlə davam edək. Turan müəllim, Sevil xanım da vurğuladı, əlbəttə cənab prezidentin çıxışı geniş spektrli çıxış idi. Bu bizim növbəti illər üçün qarşımıza qoyulmuş hədəfə vəzifələr idi. Və eyni zamanda prezident İlham Əliyev Azərbaycana qarşı yönəlmiş təhdidləri də xüsusi vurğuladı. Həm ideoloji baxımdan, həm hərbi baxımdan təbii ki, biz elə bir bölgədə xüsusilə yerləşirik və həm də Azərbaycan 44-cü Vətən müharibəsindən sonrakı qələbəsindən və bu günə qədər ərazi bölümü bərpa etdikdən sonra təbiidir ki, müəyyən qüvvələr tərəfindən bu heç də xoş qarşılanmır. Ona görə də Azərbaycanın uzun illər apardığı milli maraqlara, dövlət maraqlarına söykənən siyasət daim qısqanclıqla və qərəzlə qarşılanır. Və əlbəttə ki, təhdidlər var və bu təhdidlərin qarşısını biz bir vətəndaş olaraq necə ala bilərik, necə tövbəmizi verə bilərik? Sizin qeyd etdiyiniz kimi və Sevil xanımın ətraflı izah etdiyi kimi, cənab prezidentin çıxışı strateji dərin vizyonu olan və hətta onu bir bloklara bölsək, bütün mövzuları, bütün kateqoriyaları əhatə edirdi və siyasi, hərbi, xarici siyasət, daxili siyasət, sosial məsələlər, vətəndaş cəmiyyəti, təhsil, sizin qeyd etdiyiniz xüsusilə ideoloji risklərin olması və elə o məsələdən başlayaq ki, cənab prezident söylədi ki, biz artıq torpaqlarımızı işğaldan azad etmişik, fiziki torpaqlarımız üzərində həm suverenliyimiz bərpa etmişik və fiziki artıq bu torpaqlarımızı, riskləri biz bilirik. Ancaq elə risklər var ki, onlar transsərhəd yəni risklərdir, onlar sərhədlər tanımırlar və bu ideoloji risklərdir. Bilirsiniz, cənab prezident həm də xüsusi vurğuladı süni intellekt, kiber təhlükəsizliyi məsələləri, çünki bu risklər, bu təhlükələr həqiqətən də siz yüksək texnologiyalar, yüksək süni intellekt məsələlərində inkişaf etməsəniz, onda ideoloji risklər də məhz bu alətlər vasitəsilə ölkəyə daxil ola bilər, ölkədə risklər yarada bilərlər ki, biz də təbii ki, bunun qarşısına bütün vətəndaş olaraq, millət vəkili kimi, hər bir cəmiyyətin kateqoriya şəxsləri bu məsələlərlə mübarizə aparmalıdır. Əlbəttə, ideoloji risklərdən danışdıqda biz xüsusilə də müqayisə edirik. Dünyada hal-hazırda istər Avropa İttifaqını götürək, istər müxtəlif dünya region, yaxın şərqi götürək, o qədər ideoloji risklər üzərindən müharibələr davam elətdirilir ki, bugün biz bilirik ki, torpaqlarımızı biz işğaldan azad etmişik, ancaq indi NATO-da xüsusilə bilirsiniz, kognitiv müharibənin aparılmasının kognitiv üsulları, metodları kimi proqramlar hazırlanır. Artıq müharibə hərbi meydanla yanaşı insan şuurunda da gedir. Bax, cənab prezidentin sözlərində o önəmli mesajlar idi ki, biz insan şuurlarında aparılan müharibələrin qarşısını almalıyıq. Bizim gənclərimizi çirkin ideologiyalarla, deyək ki, hansısa dəyərlər Azərbaycançılığa, türkçülüyə, İslam dəyərlərinə xas olmayan çirkin ideologiyalarla çirkləndirməsinlər. Qonşu Ermənistanı götürək. Orada ideoloji risklər o qədər açıqdır ki, cəmiyyət o qədər o ideoloji riskləri qəbul edir ki, Azərbaycanla sərhəd zolağında müxtəlif terrorçu təşkilatlar formalaşmışdır. Yerkrapat, nə bilim, Voma. Amma bütün bunlar hamısı o gənclərin başlarını yuyan, onları ideoloji cəhətdən öz torlarına salan qüvvələr bunu edir və biz bunlara icazə verməməliyik, bunun qarşısını almalıyıq. Sevil xanım vurguladığı kimi ideoloji risklər həmçinin ailə dəyərləri, bizim məxsus olduğumuz cəmiyyətimizin konservativ dəyərlərinin qorunması məsələlərini də əhatə edir ki, bax, bütün bu kognitiv müharibənin aparılması metodlarına biz hazır olmalıyıq. Əlbəttə, bu təhdidlər həmişə olub və qarşısı da qətiyyətlə alınıb və bundan sonra da əlbəttə ki, qətiyyətlə alınacaq. Prezident İlham Əliyev onu da xüsusi vurğuladı ki, biz artıq istədiyimizə nail olmuşuq və irəliyə doğru baxırıq, gələcəyə doğru baxırıq və növbəti illərdə əsas prioritetlərdən biri də, mən hesab edirəm ki, keçmiş məcburi köçkünlərin öz doğma torpaqlarına qayıdışı prosesidir və Azərbaycan dövləti ilk günlərdən, torpaqlarımız azad olunduğu günlərdən başlayaraq sıfırdan yeni infrastrukturlar həyata keçirilir azad olunmuş ərazilərdə. Nəhəng layihələr həyata keçirilir və bu da təbiidir ki, məcburi köçkünlərin daha tez öz elobalarına qayıtmasını şərtləndirəcək.
Qarşıdakı illərdə bu şərəfli yolda bizi təbii ki gözləyir Sevil xanım. Həqiqətən də şərəfli yoldur. Çünki biz bu yola 30 il bir acı bir tarix yaşayıb gəlmişik. Yəni heç birimizin gözünün qarşısından getməyib 88-ci ildə azərbaycanlıların Ermənistandan qovulması, eyni zamanda biz sonralar öz doğma yurd yuvasında məcburi köçkün vəziyyətinə salınmış bizim soydaşlarımız, vətəndaşlarımız. Düşünürük ki, bugünkü zəfərin bəlkə də ən böyük mahiyyəti də həm də ondan ibarətdir ki, bu insanların haqqı qorunacaqdır. Onlar öz doğma yurd yuvalarına qayıdacaqlar. Və mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, Azərbaycan prezidenti bu torpaqları azad etdikdən sonra orada viran qalmışdı. Yəni biz hamımız onları öz gözümüzlə bəzilərimiz getmişik, görmüşük. Həqiqətən çox acınacaqlı səhnələrdir. Ürək ağrıdan səhnələrdir hər bir azərbaycanlı üçün. Və Azərbaycan liderinin ilk irəliyə sürdüyü iş planı ondan ibarət oldu ki, bu ərazilərdə bərpa quruculuq işləri aparılmalıdır. Və biz bu zəfəri niyə görə qazanmışıq? Vətəndaşımız üçün, azərbaycanlılar üçün. Və bu insanlar öz yurd yuvalarına qayıtmaq haqlarını bərpa etməlidirlər. Və çox sevindiricidir ki, artıq 5400 ailənin buralara, bu ərazilərə qayıdışı təmin edilibdir və 2026-cı ilə qədər çox böyük bir hədəf var, 145 min ailənin bu ərazilərə qayıtması. Düşünürük ki, bu cür hədəflərə çatmaq üçün dövlətimizin ortaya qoyduğu bir iradə nəticəsində biz bəlkə də 2026-cı il yox, daha tez bu qayıdışımızı qeyd edəcəyik. Yəni, vaxt əlbəttə ki, öz sözünü deyir, amma düşünürəm ki, ən böyük bizim zəfərimiz, qələbəmiz bəlkə ondan ibarətdir ki, biz artıq böyük qayıdışı elan etmişik, başlamışıq və bu yolda gedirik. Mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, bu ərazilərə qayıdışımız təkcə fiziki qayıdış deyil. Biz bura həm də eyni zamanda azərbaycançılıq ruhunu qaytarmaq istəyirik. Və biz nəzərə alsaq ki, bu ərazilərdə 67 məsciddən 65-i tam şəkildə dağıdılıbdır. Yəni, bizim əslində mənəvi mənada çox böyük itkilərimiz olub. Biz kültisi də məruz qalmış ölkəyik. Bəli, bizim insan itkilərimiz olub burada ərazilərdə dediyimiz kimi dağıntılar var. Amma bəlkə də bundan da necə deyirlər, az bizim üçün əhəmiyyət kəsb eləməyən bizim mənəvi qida mənbəyimiz, ruhumuz olan bizim tarixi abidələrimiz var idi ki, bəli, onlar dağıdılıblar. Bizim burada mədəni abidələrimiz var idi ki, onlar dağıdılıblar. Və bu, əlbəttə ki, məqsəd yönlü aparılıb da azərbaycançılıq izlərinin bu torpaqdan silinməsi. Düşmənin məqsədi nədən ibarət idi? Bu torpaqlarda bir, belə deyək, üzdəniraq erməni dövlətini yaratmaq və bunun üçün də tarixi izləri silmək. Və bizim qayıdışımız əslində, yəni gördüyünüz kimi, bütün cinahlarda qələbəmizin, zəfərimizin ifadəsi olacaqdır. Biz həm məcburi köçkünlərimizin, keçmiş məcburi köçkünlərin bu ərazilərə qayıdışını təmin edəcəyik. Eyni zamanda biz burada mövcud olmuş azərbaycanlı ənənələrini qaytaracağıq və bunun fövqündə də biz Azərbaycan dövlətinin mövcudluğunu, varlığını deyil, əbədiyyətini bu torpaqlarda bir daha bəyan etmiş olacaq. Təşəkkür edirəm. Tural müəllim, Prezident İlham Əliyev xüsusi olaraq vurğuladı ki, biz artıq müdafiə mövqeyi yox, hücum diplomatiyası. Onsa əvvəlki illərdə də Azərbaycan dövləti xarici siyasətində daha çox hücum diplomatiyası üzərində qurmuşdu və bundan sonra da təbii ki, müasir dünyada bu mənfi çağırışlar və tendensiyalar fonunda xüsusilə də Azərbaycana qarşı Avropadan, Qərbdən gələn düşmənçilik mövqeyi, qərəzli və riyakar siyasət fonunda biz daha çox hücum diplomatiyasına üstünlük verməliyik. Sizin fikirlərinizi eşitmək istəyirəm. Bəli, hücum diplomatiyası çox önəmlidir. Artıq biz yeni bir dövrə qədəm qoyuruq. Yeni Azərbaycan güclü lideri ilə öz strateji istiqamətini davam elətdirir və burada hücum diplomatiyası bütün kateqoriya şəxsləri əhatə etməlidir. Bu həm bizim ənənəvi diplomatiya, Xarici İşlər Nazirliyi, istər parlament diplomatiyası olsun bizim üzərimizə düşən vəzifə, istər elə mətbuat, kütləvi informasiya vasitələri öz sahələrində və bütün insanlar öz istiqamətlərində yalnız proaktiv yəni olmalı, yəni yalnız hansısa bir müdafiə xarakterində və yaxud da ki, reaksiya xarakterində deyil, məhz proaktiv siyasət aparmalıyıq hələ öz istiqamətində. Və Cənab Prezidentin Münxen Təhlükəsizlik Konferansındakı çıxışı hücum diplomatiyasının bir bariz nümunəsidir. Orada dünyanın aparıcı ölkələri ilə, transmilli şirkətləri ilə, Azərbaycana maraq göstərən bütün ölkələrlə, məhz ABŞ
Birleşmiş Ştatlardan əsas figurlarından olan dövlət katibi Anthony Blinken'dan və yaxud da ki Avropa İttifaqının əsas iqtisadi gücü olan Almanya kansleri, Almanya'nı təmsil edən Almanya rəhbəri ilə görüş. Bütün bunlar hamısı bizə bir nümunə kimi göstərilir ki, biz hücum diplomatiyasını aparmalıyıq və xatırladırıq ki, sizə xatırlayırsınız ki, Münxen Təhlükəsizlik Konferansının 2020-ci ilin fevralın ortalarında keçirilən görüşündə, debatında cənab prezident Ermənistan liderini diplomatik cəbhədə məğlub etməsi ilə başlamışdı bizim bu bütün müvəffəqiyyətlər və bundan sonra 2020-ci ilin 44 günlük müharibəsi olmuşdu. Bax, bütün bu bizim qələbələrimizin, müvəffəqiyyət hekayəmizin bünövrəsini məhz cənab prezidentin diplomatik platformada necə hücum diplomatiyası aparmaq və necə öz rəqiblərini məğlub etmək göstərcəsi ilə başlamışdı. Ona görə təbii bu kimi platformalarda biz olmalıyıq. Təşəkkür edirəm. Əlavəm olacaq, hörmətli Tural müəllimin söylədiklərinə, biz bəli proaktiv siyasətimizi davam etdirəcəyik və düşünürəm ki, artıq dövlətimiz haqlı şəkildə bir sıra proseslərin həm təşəbbüskarı, həm də onu irəliyə aparan lokomotiv bir ölkəyə çevrilməkdədir. Biz xüsusilə burada neokolonializmdən əziyyət çəkən xalqlar və millətlər, onların haqlarının, tapdanmış haqlarının əslində bərpa olunması istiqamətində də bugün çox böyük addımların, işlərin atıldığını görürük və düşünürük ki, ümumiyyətlə dünyada da bir görkə olmalıdır ki, yəni kiçik dövlət yaxud böyük dövlət anlayışı yoxdur, güclü dövlət və güclü lider anlayışı var. Və bu mənada biz düşünürəm ki, bu sahədə gördüyümüz və qoyacağımız nümunə Qoşulmama Hərəkatının rəhbəri kimi Azərbaycan Prezidentinin 2019-cu ildən apardığı çox möhtəşəm rəhbərlik, sədrlik və Azərbaycanın ümumiyyən bu sahədə qazandığı uğurlar əlbəttə ki, bunu deməyə əsas verir ki, biz bir sıra beynəlxalq məsələlərdə də məhz novator və aparıcı gücə çevriləcəyik və cənab prezidentin çıxışından bu çox aydın şəkildə sezilirdi. Üstəgəl COP29 sessiyasında bura COP29-da Azərbaycan rəhbərliyi ilə biz əminik ki, uğurla həyata keçiriləcək və belə deyək, dünya üçün daha bir nümunə Azərbaycan ortaya qoyacaq. Mən sizə təşəkkür edirəm. Minnətdaram. Çox maraqlı dəvətə və geniş müzakirə apardıq. Xatırladıram ki, Baku Network platformasının qonağı millət vəkilləri Sevil Mikayılova və Tural Gəncəliyev idi. Salamat qalın.